Salam, istəyirik Turan LTV izləyiciləri. Bugünkü müsahibim Azərbaycan Ərazi Bütövlüyünün uğrunda döyüşlərdən keçmiş və hazırda veteranlıq statusunu belə almağa layiq görülməyən Əkbərov Əkbər redaksiyamıza müraciət edərək Gəncə şəhərində yoxlarının pozulduğu barədə bizə məlumat verib. Təəssüflər olsun ki, Əkbər müəllim ərazisi uğrunda canından keçməsinə baxmayaraq bugün məmur öz başlarıyla üzbəyüzdür. Adi bir arayış almaq istəsə belə ona buna verməkdən imtina edirlər. Məqsəd isə 40 manat pulun ödənilməsi ilə bağlıdır. Əkbər müəllim bizə təqdim etdiyi çeklərdən məlum olur ki, Gəncə şəhər Mənzil Kommunal Təsərrüfat İstehsal Birliyi ona illərlə göstərilən rəqəmlərdən də məlumdur ki, bu çeklər vasitəsilə o bütün pulu ödəyib və heç bir ödənişi qalmamışdır. Ancaq buna baxmayaraq Əkbər müəllimin arayış almaq istəməsi ona 40 manat 40 Azərbaycan manatına başa gəlib. Yəqin ki, bunlarla bağlı Əkbər müəllimin özü ilə müsahib olacağı və Əkbər müəllimin fikirlərini də çatdıracaq. Odur ki, Əkbər müəllimin özünü bilir. Əkbər müəllim, xahiş edirik, özümüzü bir daha təqdim edək. Əkbərov Əkbər Aslanoğlu. Əkbər bəy, bu müsahibənin, canlı müsahibənin yayınlanmasına Turan LTV-də etiraz etmişsiniz ki? Xeyr. Xeyr. Xahiş edirik, yəni redaksiya müraciətlə bağlı fikirlərinizi görüşəsiniz. Mən nədən başlayayım? Orada olan söhbətlərdə. Siz elə orada, yəni sizin başınıza gətirilən işlə bağlı, redaksiya müraciətlə bağlı bizə məlumat. Mən gedib bu təşkilata müraciət elədim. Hansı təşkilata? Çeklər... Gəncə şəhər, Mənzil, Kommunal, Təsərrüfat, İstehsalat Birliyinə. Bəli. Aha. Bu təşkilata müraciət elədim. Mənə arayış lazımdır. Aha. İşe girmək üçün. Onlar da mənə dedilər ki, mən bu çeklər mənim üzümdə deyildi, evdə idi. Mənə dedilər ki, bəs çeklər lazımdır. Dedim, sizdə olmalıdır, bu da kompüterdə, kitabda olmalıdır bunlar. Orada Rauf deyilən bir vətəndaş, buranın işçisi. Deyilən yox, orada bütün işləri o aparır. Bu, oradakı işçilərin birinə göstəriş verdi ki, orada yoxla gör, bunların borcu var. Orada mənə dedilər ki, 4 illik bunun borcu var. Dedim, bunlar ödeyimdir. Mən Rauf'dan soruşdum ki, nə qədər ödəməliyəm? Rauf qabaqcadan mənə dedi ki, 62 manat. Dedi ki, nə qədər gücün çatar? Dedim, mən 40 manat verə bilərəm. Çıxartdım 40 manatı verdim, 40 manatı çək verdim. Sonra gəldim evdə qəbzləri, bunlar mənə güya, kapsiyada yoxladılar, kitabda yoxladılar, borcum olmalı. Qəbzləri götürdüm, getdim mənim təşkilatı. Dedim ki, bəs mən bunları ödəmişəm axı. Təzə 40 manatı nəyə ödəyirsiniz? Hətta arayışı almaq üçün mənə orada Rauf deyir ki, sən ancaq sabah gəlib götürə bilərsən, bir dənə arayış üçün. Bir gün onu yəni, məqsəd nə idi o sabah gəlib götürmək? Bilmirəm, onlar deyib peçat vurulmalıdır. Bunların da rəhbərlərinin yanına girmək qeyri-mümkündür. Heç cürə mümkün deyil. Hətta mən orada öz fikrimi deyəndə dedim ki, bəs sizin rəhbər kimdir? Mən girim, ondan bir söhbət edir. Belə ancaq 5-ci gün o səni qəbul edir. Onun qəbul günü 5-ci gündür. Yanına girmək mümkün deyil. Mən dedim, mən aidiyyəti yerərim, müqaciət edəcəm. Bunlar düzdür, narahat olurlar. Öz səhvlərini bildilər, Mən deyim ki, gedim mən müraciət eləyərim, sonra söhbətimiz eləyərim. O sizdən 40 manatı istəyəndə, 40 manatı sizə nə ilə bağlısınız? Yəni, mən onlardan soruşdum, dedi ki, borcunu ödəyirsiniz. Ancaq baxın, mənim heç bir borcum deyil. Bir borcunuz yox. Qəbiz də veriblər. Siz bizimlə bayaq söhbətinizdə bildiniz ki, həmin şəxs adı Rauf adlı şəxs generalın qohumu olduğunu söyləyib. O hansı generalın qohumu olduğu barədə məlumatınız yoxdur? Yox, o barədə məlumatınız yoxdur. Sadəcə mən orada deyim, mən özüm polisçisi olmuşam. Bu deyir ki, mənim də qohumum generaldır. Bu hansı generaldır, bilmirəm. Bunun arxasında general durursa, respublikada o qədər generallar... Vay bu millətin hanım. İstərik Turan LTV izləyiciləri göründüyü kimi artıq generala güvənən məmurlar ölkədə baş kəsməkdə davam edirlər. Təəssüflər olsun ki, adi bir Mənzil Kommunal Təsərrüfatı Birliyinin əməkdaşı özünü generala yaxını hesab edərək vətəndaşdan bir arayış üçün 40 manat pul alırsa və
və eyni zamanda bu vətəndaşın ərazimiz uğrunda döyüşmüş və sabiq polis əməkdaşı olaraq yəni bugün bu çətinliklərə məruz qalaraq bizə müraciət edirsə, vay bu millətin halına. Təbii ki, qarşı tərəfin də mövqeyini dinləməyə hazırıq. Xüsusilə olaraq Sunan LTV üçün mətləb əsəmdir.